İndi de hemen panika var mı Rusya'da? Var. Ve deyirlər ki, davamı da gələcək bəy. O da maraqlıdır ki, IŞİD növbətə və xəbərdarlıq edib ki, siz ki bizim üzvlərimizə bu cür amansız işgəncələr verirsiniz. Təbii qulaq kəsilmə, biz az öncə efirdən əvvəl danışdıq bu barədə insanlığa sığmayan görüntülər. Təbii ki, terrorçuların da insanlığa sığmayan hərəkətlər olub, amma dünyəvi dövlət missiyasını üzərinə götürən bir dövlət də belə davranmamalıdır. Amma bütün hallarda... Bəli, məhkəmə hökmü çıxarılmadan onları cinayətkar elan etmək də doğru deyil. Və deyil, ağır ifadə, bəli, o qanunda da var ki, sən faktiki o artıq bütün dünyaya mənim ölkəmdə hüquq yoxdur mesajını verməkdir ki, biz hüquqi dövlət deyilik, biz barbar prinsiplərindən hərəkət edirik. Ha, o baxımdan da... Və bu, dediyinizsə, mən o xüsusiyyətlərdə məhz gəlin FSB-ya gedir çıxırmış. Çünki siz onlar, orada bir çox məqamlar. Buyurun. Yox, buyurun, elə mən onu deməyə çalışırım yani, ki, bu, məsələ budur. İnsanın təbii ki, qulağını kəsirsənsə, o gəndi, deyirəm, boyunda ola bilər ki, Yuri Sezer də mən vurmuşam, brut elə mənəm. Çünki ikinci qulağını kəsəcəklər də, bunu deməsə ki, mən brut deyiləm. Bu təbii ki, belədir. Amma burada başqa qorxu var. O, təbii ona başa düşdü ki, Rusiyada bu bilirsiniz də, Kuvaldin adamı da vururdular ÇVK-ya deyil. Türmədən insanları azad eləyib, türmədən, yəni müstəntiqin dediyi, dövlətin bu cinayət, bu cinayətkardır, 3-4 adam öldürüb, ona bir dənə qol çəkdirilər ki, müharibəyə gedirsən, hə, gedirsən. O qol çəkir, çıxır, gedir müharibəyə. O hüquq artıq orada pozulub. Dövlətin bütün təməlləri orada pozulub. Yəni necə türmədən cinayətkarı və birinə yox, ikisinə yox, on minlərlə ağır cinayətkarı silahlandırmaq dünya yer kürəsinin tarixində belə bir şey var mı? Bu heç kimin ağlına gəlməyib. Çingiz xandan tutmuş da bilmirəm Roosevelt-ə kimi heç kimin ağlına gəlməyib ki, müharibə vaxtı Çerçilindəki o ən ağır cinayətkarları on minlərlə insana bir silah verərsə, mən sual qoya bilərəm ki, bəlkə də o teraktə ilə onlar eləyiblər. Çünki əgər onlar orada vuruşurlarsa, onlar zəqdlərsə, onların əlində silahlar varsa, on minlərlə insan və burada da konsert gedirsə, hə bu məntiqdir də. Deməli biz səngərdə ölürük. Biz səngərdə günə 1000 nəfər orada Rusiya vətəndaşı ölür. İndi işğalçı olsalar, onlar canlıdırlar da düzü. 1000 nəfər orada ölür, 9000 nəfər də burada konsertdədir. O da gəlib orada hər şey eləyə bilər. Hə, indi gəlir o hələ müstəntiqin önünə çıxmamış. Yerdə dindirmək olar mı? Döyə-döyə dindirmək olar mı? Bunlar bir tərəfə, bunlar hamısı Rusiya görür, Rusiyanın əlində görürlər. Və Rusiyanı tanıyırlar, yaxşı tanıyırlar. Bu Rusiyanın, indiki Rusiyadan danışıram. Təkrar edirəm ki, yadınızdadır, həmən ÇVK-nın böyüyü Prigojin Kuvaltla, yəni çəkişlə insanın başına, bu terror necə olur? İgil, bu da öyle, ilgildir də. İnsan qulağını kəsmək elə ilgil vururdu və ki, satqın da ona görə biz bunu belə öldürürük. Başqa bir burada çox qorxulu tendensiya var, döyə-döyə onların dəfələrlə tacik olduğunu demək. O deyəcəksiniz, bax, milli mənsubiyyəti niyə deyirsiniz ki? Özür dördü də eyni millətdəndir. Tacik millətinin antropometrik belə xüsusiyyətlərində olan insanları o hala salmaq bu tacik millətini, inanın mənə, biz başa düşmürük ki, biz düzdür, biraz, biz də müsulmanıq, biz də tacik xalqı ilə də min illərlə bizim münasibətlərimiz filan, amma siz, biz o döyülən biz deyilik deyənə, biz anlamırıq ki, o taciklərin içində indi hansı hisslər baş qaldıracaq, qaldıracaq. Bu təbii bir şey. İmanuel Rahman da danışdı və dedi ki, bunu ümumiləşdirmək, xalqın adına ləkə kimi, xalqı terrorist xalq kimi qiymətləndirmək və o cür yazmaq doğru deyil. Tacik kimi xalqı özü. Bəli, tacik kimi tarixi olan və s. Və Rusiyaya da, məhz Rusiyaya keçmiş 15 respublikanın içində, bax bu anda, bax bu terror aqdına qədər ən yaxın və Rusiya ilə bilirsiniz, belə Rusiya nə desə baş üstə deyən təbii ki, ona elə mən dediyim kimi deyil, amma ona bənzər bir mənzərədə olan Tacikistandır, KTMT-nin üzvidir, bilirsiniz. Artıq Ermənistan idi ən yaxın belə, amma Ermənistan indi demarş edir Rusiyaya qarşı. Belarusiyanı mən saymıram, Belarusiya əgər Lukashenko olmasa orada da demarş gedəcək, böyük demarş gedəcək, sadəcə Lukashenko. Amma Tacikistan belə deyildir, Tacikistanın xalqı da Rusiyada gedirlər, qara işlərdə işləyirlər, oradan pul gəlir və bizdə o deyirləri, bizdə indi Rusiyada, burada pul qazanırıq şey, bilirsiniz Tacikistanda onlar nə qədər deyil? Onlar Tacikistanda mütləq əksəriyyəti, onlar belə adamlardır. Rusiyadan pul göndərən insanlardır. Bizdə ola bilər 10%, 15% artıca belə, orada çox böyük. Və indi birdən-bir olan gözün qabağında, obrisi taciklərin halını bir dənə təsəvvüzü gətirməyən Rusiyada, onlar küçəyə çıxa bilməyəcəklər. Amma küçəyə çıxıb vətənə qaydandan sonra və harası gedəndən sonra onların başqa bir təsəvvür yaranacaq Rus imperiyası barəsində və siz də bilirsiniz ki, Əfqanistanda yaşayan xalqın böyük hissəsi tacikdir. Və həmən o terror təşkilatlarının içində doğrudan da tacik millətinə mənsub olan Əfqanistanda adamlar var. Və digər, təbii ki, müsulman xalqları da bu mənzərədən xoşlanmırlar. Bu doğru mənzərə deyil. Yəni ki, dünyada biz heç yanda belə bir şey görməmişik. Ki, belə rəsmi də, bilirsiniz, çıxardasa adam şeyə gəlir, məhkəməyə gəlir.
Yəni adamın gözü çıxmış halda, qulağı kəsilmiş halda, bir sözü danışa bilmir. Ümumiyyətlə də belə də tələbə salınmış bir məxluqdur, məsəl üçün gəlir ora. Bunlar çox pis görüntülərdir və bu dünyada olan insaniyyət düşüncəsini pozacaq görüntülərdir. Bilirsiniz, biz indi buna sadəcə baxırıq, deyirik ki, artıq Rusiya öyrəşmiş idi belə halına. Amma bu axı bütün qaydaları pozur. Və pis nümunə çox bilirsiniz. Yoluxucudur. Çox yoluxucudur. Demə olduqca şey. Tamaşaçılarımız da yanlış anlamasınlar. Baxıram bəziləri də yazırlar ki, "Nəyiniz sizin də terrorçuları mı müdafiə edirsiniz?" Terrorçuları müdafiə eləmirik. Doğrudurmu? Doğrudan bəzən sözü olduğu kimi qəbul etməkdə çətinlik çəkir bəzi tamaşaçılarımız. Biz deyirik ki, terrorun milliyyəti olmur. Elə demədikmi ki, Amran bəy? Biz dedik terrorun vətəni olmur. Biz dedik ki, terrorla bağlı heç bir terrora heç bir halda haqq qazandırmaq olmaz. Amma əgər dünyəvi dövlətsənsə, sən terrorçunu da o cür cəzalandıra bilməzsən. Sənin qanunun var, məhkəmə. Terrorçu olduğunu hələ sübut eləmək lazım. Hələ sübut etməmişsənsə də xüsusən və sən onu dünyaya gör kimi indi daxili öz imicini, egonu yedizdirmək üçün də görürsən, mən belə gətirdim, başını əydim, qulağını kəsdim, gözünün altını göyərtdim. O artıq dövlətin dili deyil. O sistem qaqulik dilidir, qaqaş dilidir, o vorzakon dilidir, mafiya dilidir. Səhv deməm mi? Orada da elə bir şey deyil. Yox, məsəl üçün deyək, o ritorikadır da. Yəni ki, sən ən sübut edilmədən, amma o davranış, küçə davranışı dediyimiz, məhlə davranışı dediyimiz davranış bir çox halarda biz onu küçədə görürük. Amma dövlətin ifasında onu görməməliyik, biz elə deyirik. Yəni, terrorçunu heç bir halda, lütfən dediklərimizdən tamam fərqli şeylər çıxartmayın nəticə. Çünki biz iki həmkar tamam fərqli şeylərdən danışırıq. Biz terrorçulara ayaman, can, nətər oldu bunun qulağı kəsildi demirik. Biz deyirik ki, belə olmamalıdır. Onların ağrıyan yerlərinin dərdinə qalmırıq, deyil mi, Kamran bəy? Biz onlarla bağlı aparılan prosesin suçları hələ və sizin də dediyiniz kimi çox da gözəl dediniz ki, bir şey ki, işgəncə altında ifadə alınıb, avtomatik olaraq qüvvədən düşür. Qanunvericilik onu deyil. Doğru deyil o ifadə. Hə, o da doğru. O artıq heç bir qüvvəsi, hüquqi qüvvəsi yoxdur.